Əzizlərim, sizinlə çox gözəl bir gündə görüşə gəldim. Xalqımız bayram ərəfəsindədir. Elimizin, yurdumuzun ən gözəl bayramlarından biri olan Novruz evlərimizdədir. Bu bayram münasibətilə mən də sizləri təbrik edir və sizə Novruz haqqında yazdığım bir şeiri ərmağan edirəm. Hey, xalqım, tonqal çatın, dədəm Qorqud tonqalını, qəmə, dərdə sevinç qatın, bayramların padişahı Novruz gəlir. İllər boyu bu bayramı bahar yozub yaz deyiblər, xalqın soyu bu bayramı çalın telli saz deyiblər. Novruz gəlir. Səmərmin dövrəsində hər il belə şamlar yanıb, şəkər bura, badam, püstə yeyənlərin niyə dar Novruz gəlir? Novruz adı dustaq olub, zindanlara atılmışdı. Xalqın neçə nankor oğlu şan şöhrətə satılmışdı. Kürsülərdən dini bayram, millətçilik deyib bar-bar bağıranlar, öz xalqını hədə ilə yad bayrama çağıranlar, gözlərini sil, yaxşı bax. Haqsız zindan cəzasını çəkib çıxdı qeyrət ilə, Novruz gəlir. Gözün aydın Azərbaycan, öz üç rəngli bayrağın tək, doğma qəlbdə doğmaca can, qurbanların dönür demək. Novruz gəlir, Novruz gəlir, uğurlu gəlsin, düşərli olsun, xalqımız üçün, millətimiz üçün, bütün evlər üçün, ailələr üçün düşərli olsun. Gün o gün olsun, Novruzumuzu, gələn Novruzumuzu Şuşamızda, Xan kəndində keçirək. Bir daha hamınızı təbrik edirəm. Bayramınız mübarək.